Salam, xoş gördük, köhnə sevgili. Necəsən, neynirsən, salamatmısan? Sənsiz ötürmüşəm mən neçə ilim, sən isə ömrümə zəhər qatmısan. Salam, xoş gördük səni də həsrət. Yaxşı olmağımı daşın atmışam. Daşdan daşa dəydi sağ məhəbbətim. İnan ki, ömrümə zəhər qatmışam. Biraz yaxın otur, dərindən danış. Nə etdin, nə elədim mən olmayanda? Dərdimə ortaq ol, qəminlə qarış, həyatdan sınıxdım sən olmayanda. Sənsiz gecələrimi yata bilmədim. Həsrətin köksümə inan dağ oldu. Mən sənli duaya çata bilmədim. Taleyim əllərdə oyuncaq oldu. Üzüm qırış atıb dərdi sərindən. Yanağım torpaqdır, göz yaşım yağış. Mənsiz dolandığım o günlərindən mən səni dinləyim, sən isə danış. Çalındı vağzalım gözlərimdə yaş. Ağ gəlinliklə qırmızı duvaq. Dolandı fəsillər, o olmazdı kaş. Yaradan axırı verdi bir uşaq. Nə qədər çalışdım adın qoymağa. Biri də qoymadı sözümü deyim. Məncə yaxşı olub bu cür qadağa. Mən də narazıyam, düzünü deyim. Belə yaşayışla sən solacaqdın, ona oğlum deməyə üz olmazdı heç. Adımı daşıyanı ana olacaqdın, adım övladını düz olmazdı heç. Anladım. Bunu bil ağlımdan çıxmamısan sən. Həyatımı səninlə belə də bilmədim. Bir ümidimi belə yıxmamısan sən. Mən amma yıxandan elə də bilmədim. Sən niyə ölürsən, belə danışma. Sən belə dedikcə gözlərim dolur. Qapanıb o hissə elə danışma. Daha getməyinin vaxtı da olur. Nəysə, olanlar da oldu, yarım da qaldı. Özünə yaxşı bax. Sağ və salamat. Səni illər sonra önümə aldı. Bir vaxt əllərimdən alan bu həyat. Sən də yaxşı bax özünə qadın. Sən mənim eşqimdə səadətimsən. Nə cür ki dilimdə hallanır adın, o cür də Allaha əmanətimsən, o cür də Allaha əmanətimsən.